İnsan düşüncəsinin və dəyərlərinin fövqündə duran biomüxtəliflik yer kürəsində həyatın ümumi diapazonunu təşkil edir. Bəs biomüxtəliflik nədir? Dünyamızı bölüşdürdüyümüz mikroorqanizmlər, bitki aləmi, amöblərdən məməllərə dək canlılar aləminin ümumi məcmuyudur. Biomüxtəliflik eyni zamanda ekosistemin, landşafın, dərin dünya okeanının cəmi deməkdir. İndiyədək insanlar 1 milyon 750 min növ müəyyənləşdiriblər. Güman edilir ki, onların sayı 13 milyondan çoxdur. Təkamül prosesində bitki və heyvan növləri yaranmış və yoxa çıxmış, bəziləri dəyişməmiş, digərləri isə dəyişərək yeni növlərə, cinslərə və hətta fəsillərə belə başlanğıc verib. Təhlükəli təbiət hadisələri zamanı baş verənlər istisna olmaqla, bir növün yoxa çıxması və onların yerinə yenilərinin əmələ gəlməsi nisbətən uzun illər ərzində adətən bir geoloji dövrdə baş verir. Lakin son 10 min ildə ətraf mühitə insan fəaliyyətinin nəticəsi kimi təsirin ciddi və dramatik olması dəyişikliklərin sürətlə və iri miqyasda baş verməsini şərtləndirir. Belə ki, hal-hazırda Avropanın düzən və aşağı dağlıq rayonlarında insan fəaliyyətinin təsiri hiss olunmayan ərazi tapmaq çox müşkül məsələdir. İnsan fəaliyyəti nəticəsində təbii mühit çox güclü şəkildə dəyişə bilir. Bu zaman bir çox dəyişikliklər elə sürətlə baş verir ki, bitki və heyvan növləri ona uyğunlaşmağa macal tapa bilmir. Bu da həmin orqanizmlərin sayının sürətlə azalmasına gətirib çıxarır. Belə olan məqamda ortaya bir sual çıxır. İnsanlar nə üçün biomüxtəlifliyi qorumalıdırlar? Cavab isə çox sadədir. Çünki biomüxtəliflik canlı orqanizmlərin gələcəkdə yaşaya bilməsinin təbii sığorta sistemidir. Əldə olunan məlumatlar və hesablamalar göstərir ki, bu templə gedəriksə, 2050-ci ildə dünyada növ müxtəlifliyinin 50%-ni itirə bilərik. Yaddan çıxarmayaq ki, biomüxtəliflik yer kürəsinin təbii yer dəyişmə tempindən 25 min dəfə tez məhv olur. Dünya təbii sisteminin bir hissəsi olan Azərbaycan təbiəti biomüxtəliflik nöqteyi nəzərindən çox rəngarəngdir. Azərbaycan Qafqaz regionunda ən zəngin təbii sərvətlərə malik ölkədir. Azərbaycan ərazisində 9 iqlim zonası üzrə 4500 növə kimi ali bitkilər qeydə alınıb ki, bu da Qafqazın növ tərkibinin 64%-ni, keçmiş ittifaqın bütün florasının 24%-ni təşkil edir. Bu bitkilərin 7%-i, yəni 240 növü endemik və relikt olub, 108 cinsə və 36 ailəyə daxildir. Bitki aləminin əsasını təşkil edən meşələrin ümumi sahəsi 1213,7 min hektar olaraq Respublika ərazisinin 11,4%-ni təşkil edir. Meşələr ərazi üzrə qeyri-bərabər paylanıb. Respublika meşələrinin 48,8% Böyük Qafqazın, 34,2% Kiçik Qafqazın, 14,5% Talış dağlarının, 2,5% Kür Araz ovalığının, 0,5% isə Naxçıvan Muxtar Respublikasının payına düşür. Azərbaycan torpaqları zəngin və rəngarəng floraya malik olsa da, meşəlik baxımından kasat region sayılır. Respublika ərazisində faunanın 18 min növü qeydə alınıb. Müasir Azərbaycan faunası məməllərin 97 növünü, quşların 357, balıqların 100-ə yaxın, həşəratların 15 minə yaxın növünü əhatə edir. Ekosistemin davamlılığı onun bioloji müxtəlifliyindən asılıdır. Nə qədər ekosistem rəngarəngdir və ora daxil olan növlərin sayı çoxdur, o qədər də onun ekoloji davamlılığı yüksəkdir. Min illərdir ki, insan təbiətlə harmoniyada yaşayır. Təbiətin biomüxtəlifliyi insanın həyatını, yaşayışını, qida və geyimini təmin edir. İnsan təbiəti, biomüxtəlifliyi qorumaqla özünü qoruyur. Lakin 21-ci əsrin ən böyük təhlükələrindən biri artıq başımızın üstünü kəstirib. Bu elə bir təhlükədir ki, bütün bəşəriyyət, ziyalılar, alimlər, siyasətçilər, bir sözlə, qabaqcıl adamlar gələcək üçün böyük narahatçılıq hissi keçirməyə başlayıblar. Bu elə bir təhlükədir ki, o artıq aramızdadır və çoxlarımız onu hiss etmirik. Bu elə bir təhlükədir ki, kütləvi qırğın silahlarına bənziyir, lakin təsiri, nəticəsi uzun müddətdən sonra məlum olur. Bu qorxulu təhlükənin adı genetik modifikasiyalı orqanizmlər təhlükəsidir.
Bu ad həyatımıza yeni daxil olmasına baxmayaraq, dünyanı düşünən insanların baş ağrısına çevrilib. Genetik modifikasiyalı orqanizmlər növün genetik kodunun süni yolla dəyişdirilməsindən alınır. Növün genetik koduna başqa bir növün DNK-sı yeridilir ki, nəticədə məhsulun lazım olan keyfiyyətləri alınır. Bilmək maraqlıdır, ənənəvi üsullardan gen mühəndisliyi nə ilə fərqlənir? Fərq orasındadır ki, gen mühəndisliyində hibridləşmə digər yaxın növ ilə yox, lazımı məhsulun alınması üçün istənilən növ, mikroorqanizmlər, viruslar, heyvanlar və hətta insan ilə aparıla bilər. Məsələn, quraqlığa davamlı taxıl növü almaq üçün isə əqrəbin DNK-sından istifadə olunub. Min illər boyu təbiətin yaratdığı, adət etdiyi qanunlarla inkişaf edən canlılar, bitki aləmi biomüxtəlifliyimiz 21-ci əsrdə insanın həm köbut, həm incə müdaxiləsi ilə üzləşməli olur. Bu müdaxilənin nə qədər xeyrxah ali məqsədlərə qulluq etdiyini desələr də, insanlar çox böyük təhlükə ilə üzləşdiyini, bəşəriyyətin gələcəyini şübhə altına qoyan məsələ qarşısında olduqlarını dərk edirlər. İnsan yaranışından təbiətlə üzvü vəhdətdə yaşayıb, onun nemətlərindən istifadə edib. Ancaq onun təbiətə qlobal təsir imkanları məhdud olur. Cəmiyyətin inkişafı prosesində insanın təbiətə təsir imkanları genişlənmiş, nəticədə insan təbiət münasibətlərində yeni forma, həm dağıdıcı, həm də yaradıcı tendensiyalar üstünlük təşkil etməyə başlayıb. Tələbatını ödəmək üçün insan təbiəti öz xeyrinə dəyişdirir. Hazırda insanların elmi-texniki vasitələrin inkişafına söykənərək təbiətə, uzun illərin, əsrlərin təkamül prosesində yaranmış proseslərə köbut, gələcəyi düşünmədən müdaxiləsi insan təbiət xətti boyunca təsvir olunmaz təhlükələr yaranmasının mümkün olacağından xəbər verir. İnsan təbiət münasibətlərində gələcəyimizi, varlığımızı qorumaq baxımından bir əsas prinsip var. Təbiətdən aldıqlarımızın sürəti onun özü-özünü bərpa etmək sürətindən artıq olmamalıdır. Bərpa prosesinə insanın köməyi də vacib şərtlərdən biridir. Bu, meşələrin salınması, qoruq ərazilərinin genişləndirilməsi, balıq ehtiyatlarının artırılması və s. şəkildə özünü göstərə bilər. Çox təəssüf ki, həm qlobal, həm də dövlət səviyyəsində bu prinsip gözlənilmir. Yuxarıda sadaladığımız qlobal problemlərdən də dəhşətli, qorxulu fəsadlar verə bilən təhlükə insanların təbiətə incə üsullarla müdaxiləsinin nəticəsi olan genetik modifikasiyalı orqanizmlərdən yarana biləcək təhlükə artıq bizi ayıq olmağa çağırır. GMO nədir? GMO, genetikası dəyişilmiş, yəni transgen, orqanizmlər, irsi xüsusiyyətləri gen mühəndisliyi üsullarından istifadə edilməklə dəyişdirilmiş orqanizmlərə deyilir. Məsələn, əgər balıqların donmaya görə cavabdeh zülalı kodlaşdırılan gen pomidora calanarsa, donmaya davamlı pomidor becərə bilərik. Cücülər üçün məhvedici toksini kodlaşdıran bakteriya geni çiyələyə calansa, çiyələyi cücülərdən qorumaq olar. Bu, gen mühəndisliyi sayəsində mümkün olub. Bildiyimiz kimi genlər canlılarda irsiyyət daşıyıcısı olub, bir əlamətə keyfiyyətə cavabdehdir, yəni irsiyyət vahididir. Hər bir canlıda onun özünə məxsus müxtəlif xüsusiyyətlərini nəsildən nəsilə ötürən hüceyrə tərkibində olan DNT, yəni dezoksiribonukleyn turşusu quruluşunu təşkil edən genlərdir. Bitki və canlı aləmi özünə məxsus edən minlərlə gen var. Məsələn, insanda 60 min gen müəyyən edilib. Elmin sürətli inkişafı genetika, irsiyyəti öyrənən elm sayəsində də böyük nailiyyətlərə rəvac verib. Artıq alimlər hər hansı bir xüsusiyyətə cavabdeh olan geni müəyyən edə və onu ayıra bilirlər. Gen mühəndisliyi adlanan elm sahəsi yeni texnologiyaların hesabına inkişaf edir. 1986-cı ildə Amerikanın Monsanto firması tərəfindən ilk gen dəyişmiş orqanizm məhsulu buraxıldı və bununla da insanlar gen dəyişmiş orqanizmlərin tanış oldu və onun məhsullarını almağa başladılar. Gen dəyişmiş orqanizmlər nədir? Bilirsiniz ki, gen mühəndisliyi sahəsində artıq gen səviyyəsində yeni növ məhsulların alınması hələ 20-ci əsrin ortalarından tədqiq olunurdu. Və bu artıq 1900
80-ci illərdə öz nəticəsini verməyə başladı. Yəni, müxtəlif genlərin gen mühəndisliyi sayəsində bir-birinə calaq olunması sayəsində əvvəlcədən sifariş olunmuş xasiyyətləri, keyfiyyətləri olan məhsulun alınması mümkün oldu. Və bununla da dünya yeni bir, necə deyirlər, sual işarəsi qarşısında qaldı. Gen dəyişmiş orqanizmlərin tərəfdaşları və əks tərəfləri meydana çıxdı və bunların arasında çox böyük mübahisələr yaranmağa başladı. Məsələ nədədir? Deyək ki, gen dəyişmiş orqanizmlərin sayəsində insan çox böyük bir məhsul, yəni süni qmo insulin aldı. Və bununla da şəkər xəstəliyindən əzab çəkən insanlar bu xəstəliyin, deyək ki, fəzadlarının azaldılması, bu əzab, o xəstəliyə düşər olmuş insanların əzablarının azalması baş verdi. Amma dünyada biomüxtəliflik böyük bir təhlükə qarşısında qaldı. Niyə? Çünki bilirsiniz ki, alınmış məhsullar, süni sürətdə alınmış məhsullar biomüxtəlifliyə, yəni aborigen növlərə böyük təsirlər eləməyə başladı. Bilirsiniz ki, hələ qədim zamanlardan insanlar seleksiya nəticəsində müxtəlif xassəli məhsulların alınmasına çalışırdılar. Amma bu seleksiya növ daxili gedirdi. Yəni, eyni növlər arasında çarpazlaşma nəticəsində daha yüksək keyfiyyətli malların alınmasına cəhd göstərirdilər. Amma gen mühəndisliyi sayəsində müxtəlif növlər arasında, məsələn, deyək ki, balıq və bitki və yaxud da insan və digər bir orqanizmin genlərinin bir-birinə calaq olunması sayəsində müxtəlif xasiyyətli məhsulların alınmasına başladılar. Və bununla da dünya qeyd elədiyimiz kimi böyük bir mübahisə qarşısında qaldı. Gəlin, biz də baxaq onun xeyrinə və ziyanına. Xeyri bundan ibarətdir ki, deyək ki, sürətlə artan insan cəmiyyətinin qida məhsulları ilə təmin olunmasında müəyyən bir irəliləyiş yarandı. Amma onun fəsadları çox dəhşətli ola bilər. Aparılan elmi tədqiqatlar nəticəsində müəyyən olundu ki, gen dəyişmiş orqanizmlərin insan tərəfindən qəbul olunması nəticəsində insan orqanizmində müəyyən dəyişikliklər yaranır. Xüsusilə bu, 18 yaşına çatmamış gənc nəsil arasında. Rus Elmlər Akademiyasının apardığı araşdırmalar nəticəsində müəyyən olundu ki, o gen dəyişmiş orqanizmlərdən çox istifadə edilən uşaqlar arasında immun sisteminin zəifləməsi, onların piylənməsi və deyək ki, müxtəlif xəstəliklərə daha tez düçar olması baş verir. Amerikanın özündə hansı ki, vətəni, gen dəyişmiş orqanizmlərin vətəni Amerikadır, müəyyən olunub ki, aparılan tədqiqatlar nəticəsində gənc nəsil arasında çox böyük piylənmə gedir və bunun da əsas nəticəsi gen dəyişmiş orqanizmlərdən çox istifadə etmək olub. Və bundan sonra xüsusilə İngiltərədə biomüxtəlifliyə təsiri ilə bağlı bu gen dəyişmiş orqanizmlərin böyük tədqiqatlar aparılıb və bunların mənfi nəticələri hələlik müəyyən olunub. Məsələ nədədir? Çünki belə bir qısa vaxtda böyük tədqiqatlar aparılmadan gen dəyişmiş orqanizmlərin birdən-birə insan həyatına müdaxiləsi və onların istifadəyə buraxılması bu qəbul olunmaz bir faktdır və dünya alimləri də bunu təsdiq edir. Bu gen dəyişmiş orqanizmlər geniş sürətdə tədqiq olunmalı, onların deyək ki, törətdiyi mənfi xüsusiyyətlər müəyyən olunmalı və bu xüsusiyyətlərin aradan qaldırılması istiqamətində işlər aparılmalıdır. Müasir dövrdə gen mühəndisləri artıq Arktika kambala balığının soyuğa dağılmağa cavabdeh olan genini pomidora köçürməyə bacarırlar. Nəticədə pomidorun kultivasiya dövrü yüksəlir, soyuğa davamlı olur, məhsuldarlığı və saxlama müddəti artır. Belə təcrübələr çoxdur. Geni dəyişdirilməklə insan indiyədək təbiətdə olmayan yeni növlər alır. Belə ki, bu üsulla arzuladığımız və sifariş etdiyimiz hər hansı bitki növünü almaq mümkündür. Belə bitki növləri ənənəvi seleksiya üsulları ilə alınan növlərdən bir çox üstün cəhətləri ilə fərqlənirlər. Adətən bu növlər yüksək və stabil məhsuldarlığa malik olur, ziyanvericilərə qarşı yüksək davamlılığı ilə seçilir, hava şəraitində davamlı olur, daha asan emal olunur, daha tez yetişdirilir və daha uzun müddətə saxlanılır. İlk baxışdan bütün bunlar çox yaxşıdır. Dünyanın artmaqda olan əhalisinin ərzaq probleminin həllində sehirli vasitə təsir bağışlayır. Lakin yaddan çıxarmayaq ki, bu, GMO tərkibli məhsullar indiyədək təbiətdə mövcud olmayıb. Onlar nə qədər adi görünsə də, sanki yad planetdən gəlmiş, təsiri dəqiq məlum olmayan məhsullardır. İnsanın min illərlə adət etdiyi qidalardan fərqlənir.
orqanizmimizə təsiri gələcək nəsillərdə nə fəsad verəcəyi məlum deyil. Gen dəyişmiş orqanizmlərin qida məhsulu kimi dünyada yayılmasının əsas təhlükələrindən birincisi hər bir dövlətin birinci növbədə qida təhlükəsizliyinə və bundan da irəli gələn milli təhlükəsizliyinə təsir eləyə biləcək bir nəticə meydana çıxır. Çünki qeyd elədiyimiz kimi gen dəyişmiş orqanizmlər məhsulların toxumları özlərindən tutmaq mümkün deyil. Bu toxumlar yalnız onu istehsal edən firma tərəfindən satıla bilər. Deməli, bütün dünya əhalisi və dövlətləri öz ölkələrinin qida ilə təmin etməkdə Amerika GMO məhsulları ixrac edən, istehsal edən firmalardan asılı olur. Və bunun nəticəsində müəyyən bir zaman keçəndən sonra artıq ölkələrdə, bu və ya digər ölkələrdə əsas ərzaq məhsulları gen dəyişmiş orqanizmlərə keçdiyi halda istənilən vaxt Amerika Birləşmiş Ştatları toxum verməyərək birinci növbədə ölkə daxilində ərzaq təhlükəsizliyinə təsir edərək aclıq yarada bilər və bununla da ölkənin milli təhlükəsizliyinə təminatını zəiflədib ora təhlükə yarada bilər. Deməli, GMO-nun birinci növbədə dünyada deyək ki, ərzaq təhlükəsizliyinə və milli təhlükəsizliyə yaratdığı ən böyük təhlükə bundan ibarətdir. Və yenə də qeyd elədiyimiz kimi digər təhlükələr, biomüxtəlifliyə törətdiyi təhlükələr, çünki gen dəyişmiş orqanizmlərin geniş yayılması nəticəsində yerli dünyada deməli yayılmış bir çox növlər artıq aradan çıxmağa, məhv olmağa və onların hətta deyək ki, qırmızı kitabda və ya ayrı-ayrı qorunan ərazilərdə qalmasına da böyük təhlükə yaranır. GMO tərkibli məhsullara münasibətdə dünya iki hissəyə bölünür. GMO tərəfdarları və əleyhdarları. Moskvada Rusiya Elmlər Akademiyasının alimi İrina Yermakovanın apardığı təcrübələr dünyanı bir daha çirkələdi. Alim laboratoriyasında GMO tərkibli soya ilə şişanları yemləyir. Nəticə çox qorxulu olur. Genetikası dəyişilmiş soya ilə qidalanan heyvanlar elə birinci nəsildə dəyişilməyə başladı. İkinci nəsildə isə doğulan yeni balaların 60%-i ölü oldu. Yerdə qalan 40% şişanların sonrakı dövrdə nəsil vermək qabiliyyəti isə tamamilə itir. Dünya artıq yeni bir təhlükə ilə üzləşib. Bu təhlükə elə bir təhlükədir ki, onu başqalarından fərqli olaraq gözlə asan görmək olmur, lamsa hiss üzvlərimizdən duya bilmirik. Bu təhlükə nədən ibarətdir? Təhlükənin adı gen dəyişmiş orqanizmlərdir. İlk dəfə 1953-cü ildə İngiliz alimləri orqanizmin özü və gələcəyi haqqında bütün məlumatların hüceyrənin nüvəsində, DNK-da, yəni dezoksiribonuklein turşusunda olduğunu kəşf etdilər. Bu deməkdir ki, hüceyrə indiyə kimi necə olub və necə olacaq, hansı xasiyyətlərə malikdir, bu məlumatlar nüvədə, hər bir hüceyrənin nüvəsində toplanır. Çox keçmədi. Bir neçə ildən sonra insan orqanizmində insulini ifraz edən genin sintez elədilər. 1982-ci ildə isə bu genlərin artıq bir-birinə sintez eləmək üsullarını öyrəndilər. Yəni, insan orqanizmindən və yaxud da ki, hansısa bitki orqanizmindən bir geni başqa bir genə calamağı öyrəndilər. 2003-cü ildə dünyada GMO tərkibli bitkilərin əkin sayəsi 70 milyon hektar olduğu halda, 2009-cu ildə 25 ölkədə bu sahələr 330 milyon hektara çatıb. Belə artım sürəti biomüxtəlifliyə böyük təhlükədir. Lakin xoşbəxtlikdən Avstriya, İngiltərə, Almaniya, Yunanistan, Braziliya, Avstraliya və hətta Efiopiya bundan başqa Afrikanın 26 ölkəsi artıq GMO